Monqolistan digər ölkələrdə saxlanılan tarixi eksponatlarının ona geri qaytarılmasını tələb edir. Reuters agentliyinin yaydığı məlumata görə milyardlarla funt sterling dəyərində olan artefaktların geri qaytarılması üçün Monqolistan hətta pul ödəməyə də hazırdır. Ölkənin mədəniyyət naziri Nomin Çinbat deyib ki, Rusiya, Çin və Qərb ölkələri Monqolistanın bu tələbinə hörmətlə yanaşmalı və tarixi eksponatları ona geri qaytarmalıdır. Monqolistan dünyanın 34 ölkəsində muzey və universitetlərində saxlanılan 100 tarixi əsərin siyahısını hazırlayıb. Əsas artefaktların arasında Monqolistanın ilk baş nazirinin Çinin Manchu sülaləsində müstəqilliyini elan edən məktubu var ki, həmin məktub da hazırda London ki Britaniya kitabxanasındadır. Bundan başqa Tayvanda saxlanılan Çingiz xanın portreti, Edinburgh Universitetində saxlanılan 13-cü əsrdə yaşamış dövlət xadimi Rəşid Ad-Dinanın bəzəkli illüstrasiyası və digərləridir. Qeyd edək ki, Monqolistanın bu çağırışına Amerika Birləşmiş Ştatları müsbət cavab verib. Nəticədə Birləşmiş Ştatlar Monqolistandan götürülmüş dinozavr qalıqlarını, o cümlədən 70 milyon il əvvəl yaşamış Tiranozavr Rex'in daha kiçik versiyasını olan Aleromamus'un kəlləsini geri qaytarıb.